В этом доме в 1946-1965 годах жил национальный герой Азербайджана, командир вертолета Ми-6 Виктор Васильевич Серегин. Погиб 28 января 1992 года. 1992 yıl yanvar ayının 28-də Ağdamdan Şuşa uçan vertolyotda mülki vətəndaşları gətirən həmin vertolyotda bizim qəhrəmanımız erməni terrorçularının vertolyotu vurması nəticəsində bizim həm yerlərimizlə, Azərbaycanlarla bir yerdə həlak olub. Ancaq verilən məlumatlara görə Serioginin qəhrəmanlığından ibarətdir ki, o vertolyotu Şuşa şəhərinin yaxınlığına və yaxud şəhərin hər hansı bir hissəsinə düşməkdən düşməyin qarşısını almaq üçün kənarlaşdırıb, aralayıb meşələyə salmışdı və daha əlavə qurbanların olmaması üçün canını qurban vermişdi. Biz bu gün onun xatirəsini yad eləməyə gəlmişik. Onu da bildirim ki, bu abidə, deməli, bu xatirə lövhəsi azərbaycanlı arxitektor Seyfəddin Qurbanovun işidir.